Salam, hər vaxtınız xeyir olsun. Bu videoda mən sizə mövzularımızdan dördüncü mövzunun izahını verəcəm. İcmalı necə hazırlamışıq, ona baxacağıq. Mövzumuz nədir? Ətraf mühitlə olan problemlərdir. Neçənci sinifdə? 10-cu sinifə baxacağıq. Bu o deməkdir ki, 10-cu sinifin metodik vəsaiti və həmin mövzunu açırsınız, özünüz üçün baxırsınız, maraqlanırsınız. Sonra hansı bacarıqlar inkişaf elətdiririk? Reading skills, yəni oxuma və bir də deyir ki, talking about the causes və danışma. Deməli, reading and speaking üzərindən gedəcəyik. O zaman nə edirik? Standartlara baxırıq 10-cu sinif üçün. Deməli, 10-cu sinif üçün speaking, bir də reading. Bir standart seçməliyik. Biz seçdiklərimiz bunlardır. 2-1-2, yəni fərqli görüşlərlə bağlı, fikirlərlə bağlı, yəni bu mövzu ətrafına, mövzu ilə əlaqəli fərqli feedbacklər verə bilir, danışa bilir, geri dönüş eləyə bilir və s. Və oxumaqla bağlı da mətndəki hadisələri, faktları analiz eləyə bilir. Yəni oxuyur, başa düşür və analiz eləyir. Gəldik icmalı hansı formada yazmağımıza. Əvvəlcə başlayırıq yenə də ad, sinif qeyd olundu. Sinifi burada yanlış yazmışam, bunu düzəldəcəm 10-cu sinif üçün. Olmalıydı burada 9 yox. Bu sadəcə 10 olacaq. Tarixi qeyd edirsiniz. Daha sonra substandart, yəni alt standartları qeyd elədiyi rəqəmlərini və açıqlamalarını mütləq öyrənməlisiniz. Sonra mövzunun adı yazılır. Mötərizədə də qarşılığı qeyd olunur. Daha sonra gəldik dərsin məqsədi. Dərsin məqsədi bu dərsin sonu. Dərsin məqsədi nədən çıxarılır? Bizim standartlardan, alt standartlardan çıxardır. Alt standartda deyirdik ki, oxuma və bir də danışma ilə əlaqəlidir. Deməli, bizim məqsədimiz də oxuma və danışma ilə əlaqəli olmalıdır. Mən birinci də deyirəm ki, ətraf mühitin problemləri ilə əlaqəli olan teksti oxuyaraq ana fikri və spesifik detallı məlumatı daha yaxşı şagird müəyyənləşdirə biləcək və dərsin sonunda şagird ətraf mühitlə bağlı problemlərə, yəni onların təsiri, səbəbləri və çözüm yolları ilə əlaqəli öz fikirlərini, öz ideyalarını ötürə biləcək, yəni bu barədə danışa biləcək. Bizim məqsədimiz budur. Məqsədi deməli qoyduq, təlim nəticəsində qoyduq, hansı nəticəyə gedib çatmaq istəyirəm dərsin sonunda və ardınca onu necə qiymətləndirəcəm? Qiymətləndirmə nəyə əsasən götürülür dərsin məqsədinə əsasən. Qiymətləndirməni də yenə keçən dəfəkinə çox bənzər yazmışam. Həm məqsədi, həm qiymətləndirmə hissəsini ki, hər dəfə əzbərləmək sizə problem olmasın. Deməli, 4 səviyyədə qiymətləndiririk. Təlim nəticəsini nə qoymuşuqsa onu da qiymətləndirməliyik. Təlim nəticəsində deyirdim ki, deməli, mətndə həm ana fikri, həm detallı məlumatları və s. Çıxarda bilir. Burada deyirəm ki, çıxarda bilmir, başa düşə bilmir. Sonra deyirəm ki, əsas fikri başa düşür, spesifik detalları başa düşə bilmir. Hər ikisini başa düşür, amma tapşırığı yerinə yetirə bilmir. Və dördüncü də mükəmməl şəkildə oxuyur, anlayır, bütün məlumatları başa düşür və onunla bağlı deməli tapşırıqları da yerinə yetirə bilir. Danışmaqla əlaqəli yenə də öz fikirlərini demək olar ki, götürə bilmir. Çətinliklə qısa cümlələrlə ötürür və yaxud da burada müəllimin köməkliyi ilə ötürür, qeyd edə bilərsiniz. Daha geniş şəkildə öz fikrini ötürür və bir də mükəmməl şəkildə qrammatik qaydalara əməl eləyərək, tələffüzə əməl eləyərək və s. bu barədə danışa bilir mövzu ilə əlaqəli. Daha sonra gəldik learning activity, yəni öyrənmə aktivitələri nələrdir, nələrdən istifadə eləyəcəm mən şagirdi aparıb o təlim nəticəsindən məqsədə çıxartmaq üçün. Deməli, əvvəlcə inteqrasiyanı mən coğrafiyayla əlaqələndirmişəm. Interaction, group work, pair work and individual work. Strategy, discussion, inside-outside circle. Bu barədə danışacağıq sizlə. Yeni bir strategiya tətbiq eləmişik, üsul. Resurslar da yenə kitabdır, textbookdur. Çünki text oxudacaq axı şagirdə. Lövhədir, markerlərdir, kompüterdir və s. İstifadə edəcəyiniz nələrsə varsa əlavə burada qeyd edə bilərsiniz. Gəldiyi motivasiya hissəsinə, motivasiyanı necə qurmuşuq, qurmalıyıq ki, şagirdlərin bütün fikri bizdə olsun. Mövzu ilə əlaqəli şagirdlərin fikrini özümə cəlb edeyim və motivasiya hissəsində artıq şagird söhbətin nədən gedəcəyini başa düşsün. Nə edirəm? Şagirdlərə ətraf mühitin problemləri ilə əlaqəli bir video izlədirəm. Video izlədərək başlayıram dərsimə.
Və mövzunla əlaqəli onlardan iki dənə sual soruşuram. Deyirəm ki, videoda hansı problemləri gördünüz? Və bir də ki, insanlar ətraf mühitə necə ziyan vururlar? Bunun ardınca da mən şagirdlərin bildikləri daha başqa ətraf mühitlə olan, yəni videoda göstərilənlərdən başqa onların fikirlərini soruşuram ki, daha hansı deməli bilirsiniz siz ətraf mühitlə bağlı olan problemləri? Və onlar əlavələr eləyə bilərlər, məsələn, su qıtlığından danışa bilərlər, meşə yanğınlarından, plastik məmulatlarla ətraf mühitin çirklənməsindən və yaxud da artan qlobal istiləşmədən və s. barədə öz fikirlərini deyə bilərlər. Sonra davam edilir learning process, yəni hansı proses, hansı tapşırıqlar üzərindən biz davam edəcəyik dərsimizi. Burada maraqlıdır, biraz daha fərqli bir şeydir əvvəlkilərdən. Deməli, şagirdləri 4-5 nəfərdən ibarət qruplara bölürük. Və onların hər birinə seçim verirəm ki, bu ətraf mühitlə bağlı olan problemlərlə bağlı məqalələr var. 4-5 dənə. Və onlara mən seçim verirəm ki, hərəniz bir məqaləni götürün, oxuyacaqsınız. Daha sonra şagirdlərdən biri qruplara bölmüşdüm. Axı 4-5 nəfərlik qruplara bölmüşəm. O, hər qrup üzvlərindən biri o özlərinə düşən hissəni, yəni özlərində olan məqaləni qrupun digər üzvləri üçün səsli şəkildə oxuyur. Bütün məqaləni oxuyandan sonra onları, yəni reread, yenidən oxudururuq və ətraf mühitlə bağlı olan problemlər, məlumatlar ki var, konkret məlumatlar, onları highlighting, yəni altına, üstünə xətt çəkirlər, xüsusi vurğuluyorlar ki, bax bu önəmli məqamlar var. Ətraf mühitin problemləri, səbəbləri və çözüm yolları ilə əlaqədar. Oxuma tamamlanandan sonra və highlighting işləmi tamamlanandan sonra, yəni əsas nüansları da başa düşəndən sonra, qrup üzvləri başlayırlar öz məqalələrini, orada təsvir olmuş problemləri və s. müzakirə eləməyə. Müzakirə eləyəndən sonra isə öz sinif yoldaşları üçün bir show skit, yəni qısa bir çıxış hazırlayırlar öz məqalələrində söhbət nədən gedirdi. Daha sonra da mən vurğuluyuram ki, mən onlardan Oscar'lıq bir performans gözləmirəm. Sadəcə olaraq ötürülən mesaja, yəni mövzuya fikirlərini cəmləsinlər və bir də ötürmək istədikləri məlumatı, yəni nə yolla olur olsun ötürsünlər də. Mən onlardan, yəni Oscar'da çıxış eləyərmiş kimi bir performans gözləmədiyimi vurğuluyuram. Bu hissədə neylədik? 4-5 nəfərlik qruplara böldük. Hər qrupa bir məqalə verdik, fərqli-fərqli problemlərlə əlaqəli. Və qrupun bir üzvü digərləri üçün məqaləni oxudu. Daha sonra highlighting hissəsi gerçəkləşdi. Yəni yenidən oxuyub o önəmli məqamların altına xətt çəkdilər. İşarələdilər onları. Daha sonra öz məqalələrində nədən söhbət gedirdi, hansı problemlərdən söhbət gedirdi, həmin problem səbəbi nədir və çözümü nədir, həll yolu nədir. Bununla bağlı kiçik bir çıxış hazırlayırlar və digər qruplara, yəni bütün sinifə onlar bu çıxışlarını verirlər. Dərsin növbəti hissəsində isə ətraf mühitlə əlaqəli olan problemlərə çözüm yolları, həll yolları, araşdırmaları üçün mən şagirdlərə deməli nə edirəm? Daha dərindən fikirləşmək və öz fikirlərini sinif yoldaşları ilə müzakirə eləməkləri üçün inside outside circle strategiyasından, üsulundan istifadə edirəm. Bu üsul necədir? Mən indi dayandırıb sizə göstərəcəm bunu. Bir şey dəqiqə gözləyin. Siz artıq ekranda nümunələri görürsünüz. Nümunələr hansı formada olur? Baxın, deməli neynirik? Şagirdlər iki dənə dairə çəkilir və şagirdlərdən bir qrupu ortadakı dairənin içərisində yerləşirlər. Digər qrupu isə, baxın bu formada, bir şey dəqiqə göstərim sizə. Aha. Deməli, bir qrup şagird, bax bu orta dairədə görürsünüz, üzü çöl tərəfə, yəni dairənin içərisində yox, dairənin çölünə tərəf dayanırlar. Digər qrup isə kənardakı dairədə yenə bu şagirdlərlə üzbəüz dayanırlar. Yəni nəticədə bu şagirdlər bir-biri ilə belə üzbəüz dayanmış olurlar. Bir dairə içəridə, bir dairə isə çöldə. Baxın, hamısı bir-biri ilə üzbəüz dayanır.
Biz onlara sual veririk mövzu ilə əlaqədar. Bu sualı cavabını bu iki şəxs, üzbəüz dayanan iki şəxs bir-biri ilə bölüşürlər. Daha sonra yerlərini dəyişirlər. Bax, bu formada hərəkət edirlər. İndi bu uşaq gəlir, buradakı uşaqla üzbəüz dayanır. Bu formada demək olar ki, hər bir uşaq digər bir çox sinif yoldaşı ilə müzakirə eləmək kimi bir şansı olur. İndi gəlin bununla əlaqəli bir videoda izləyək. Baxın, burada görürsüz şagirdlər, dairənin içərisində olan şagirdlər var və bir də dairənin kənarında olan şagirdlər var. Bunlar bir-biri ilə üzbəüzdülər və görürsüz bu uşaqlar bir-birinə sual cavab edəndən sonra yerlərini dəyişəcəklər, sonra keçəcəklər digər üzvlərlə sualları müzakirə eləməyə. Bu formada müzakirə edirlər, sonra yerlərini dəyişirlər. Dairəvi formada hərəkət edirlər. Burada sizə mən bundan bağlı bir şəkildə göstərim bir iki dəqiqə. Aha. Siz burada daha böyük şəkildə görürsünüz şəkli. Yenə də şagirdlər hamısı üzbəüz dayanırlar və sonra belə dairəvi şəkildə hərəkət edirlər. Bu strategiyadan istifadə eləmişik. İndi davam edirik. Deməli, burada qeyd elədim ki, biz istifadə edirik inside-outside circle strategidən. Şagirdlər həm hərəkət edirlər, ayağa qalxırlar, hərəkət edirlər. Bu da onların yorulmağının qarşısını alır. Ondan sonra sual veririk mövzu ilə əlaqəli və 1-2 dəqiqə vaxt veririk ki, onlar fikirləşsinlər, öz partnerləri ilə danışsınlar. Daha sonra hər bir partner yerini dəyişir. Yəni biz sualı, yeni sualı verməzdən öncə dairəvi şəkildə belə hərəkət edirlər, yerlərini dəyişirlər, digər uşağın, şagirdin qarşısına keçirlər və yeni bir sual gəlir. Yeni sualı da həmin şagirddən müzakirə edirlər. Yəni bu iş üsulu çox effektivdir ki, şagirdlər bir-birilərlə çox diskussiya aparırlar, mövzu ilə əlaqəli çox fərqli-fərqli fikirlər öyrənirlər. Sonra gəldi refleksiya hissəsinə. Refleksiya hissəsində yenə də keçən dəfəki formada yazmışam ki, sizə çətin olmasını öyrənmək yeni şeyləri açıq tipli suallardan istifadə edə bilərsiniz və yaxud da sizə əgər daha rahat gəlirsə 3-2-1 üsulunu qeyd edə bilərsiniz burada da. Ev tapşırığı olaraq vermişəm ki, şagirdlərdən istəyirəm ki, onlar öz valideynlərindən biri və yaxud da hər hansı başqa ailə üzvlərindən biri ilə mövzu ilə əlaqəli, yəni ətraf mühit problemləri və onların həll yolları ilə əlaqəli intervyu götürsün. Yəni intervyu götürən şagird olacaq, intervyu verən isə ya valideynlərindən biri ya da hansısa başqa bir ailə üzvü olacaq ki, şagird intervyu götürəcək, onun suallar verəcək, onun fikirlərini alıb, yazıb gətirəcək, dərsdə təqdim eləyəcək.